Növruz bayramının gəlişi İmişli rayonunda fermerlərin yaz tarla işlərinə başlamasına start verdi. Rayonun 47 kəndinin hər birində fermerlər öz əkin sahələrini yazlıq əkinə hazırlayır. Yaz vaxtıdır, əkin dikim vaxtıdır. Gəlmişik sahəmizi əkirik, yonca səpirəm. Belə yoncaçılıqla məşğulam. Mən belə sahə öz məxsus olan sahəmi otla, yonca ilə əkirəm. Axıl da əkmişəm, amma böyləri yonca səpirəm. Yazlıq yonca əkini zamanı toxumun əllə səpilməsinə üstünlük verən fermerlər qeyd edirlər ki, bu zaman toxum torpağın üz qatında olduğundan daha yaxşı çıxış alınır. Əlimlə daha rahatdır. Elə bilirəm, texnikadan nə belə səpilir, də bu cürə səpmişəm həmişə. Torpaq deyib öldür məni, dirildim səni. Bu xalq deyimini əldə rəhbər tutan fərdi təsərrüfat sahibləri yazın gəlişi ilə əlaqədar torpaqda ikinci şumlama aparırlar. Yaz gəlib, ikinci şum vaxtıdır, ikinci şumla əkin, burada yer şumları. Torpaq sahibləri təkrar şumun məhsuldarlığa müsbət təsir etdiyini də qeyd etdilər. Vaxtıdır, ikinci şumun vaxtıdır. Yəni indi bu şumlamada yəni o çıxan ki alaqlar var, bunlar hamısı məhv olub gedir. Bostan əkəcək salamatlıq olsun, məhsuldarlıqda inşallah yaxşı götürərik. Məhsuldarlıq eyni zamanda əkilən sahələr necə suvarılmasından da asılıdır. Buna görə hər əkin ilindən əvvəl su axlarının təmiri çox vacibdir. Yazın gəlişi təbiətin oyanmasına səbəb oldu. Çiçəklər açıb, otlar göyərib. İnsanlar əkin sahələrini növbəti əkinlə hazırlayırlar. Kimi yer şumlayır, kimi su arxını təmir edir. Ümid edək ki, bu ilki yaz insanlara bol ruzu bərəkət gətirəcək. Növruz bayramınız mübarək. Əbülfəz Zeynallı, Azərlife, İmişli.